Koronavirus pandemiyası ilə mübarizə tədbirləri davam etdirilir. Bunun qarşısını alınması üçün bir sıra addımlar atılır. Pandemiyanın tamamilə yox olması üçünsə vaksin olunmaq vacibdir. Sumqayıt Şəhər Onkoloji Xəstəxananın şöbə müdiri Azər Abdiyev televiziyamıza müsahibəsində bildirib ki, onkoloji xəstələr də vaksin oluna bilərlər və bununla əlaqədar xəstələrlə daim profilaktik söhbətlər aparılır. Bizim özümüz onkologiya sahəsinə baxırıq, bizə çox xəstələr müraciət edir ki, doktor, bəs mən onkoloji xəstəyəm, deyirlər ki, bu vaksini vurmaq olmaz mənə. Həqiqətdə bu belədir ki, əgər onkoloji xəstə həqiqətən ağır vəziyyətdədirsə, xəstəliyi hal-hazırda müalicə qəbul edirsə, məsəl üçün, ya kimyoterapiya, ya cərrahi, ya şüa müalicəsi, tam müalicə kursu qutarandan sonra bu xəstəlik də, yəni ki, bu dəqiqə müalicə olması bir vəziyyətə gəlib. Yəni ki, xəstələr vaxtında müraciət edəndə bu uzun müddət insan bu xəstəlikdən demək olar sağalır, yəni remissiya düşür biz deyirik, yəni xəstəlik yatmış vəziyyətə keçir, belə el arasında desək. Yəni o vəziyyətdə o insanlar mütləq vaksinasiya vurdurmalıdırlar. Çünki əgər o cür bir xəstə, xəstəliyi yatmış vəziyyətə keçmiş olan xəstə həmin vaksini vurdurmasa və xəstəliyə yoluxsa, onu çox ağır keçirlər, onkoloji xəstəliyi və necə deyərlər, yerindən oyanar və kəskin mərhələyə keçər, artıq onun qarşısını almaq çox çətin olur. Odur ki, mən bütün yəni, remissiya mərhələsində olan, tam müalicə kursu qəbul etmiş xəstələrə mütləq gəlsinlər, həkimlərinə müraciət eləsinlər və gedib vaksinasiyadan keçsinlər. Çalışaq vaksin olunaq ki, koronavirus bəlasından tez bir zamanda yaxa qurtara bilək. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.